Şəhid Elçinin atası. Bir evlat kimi həmişə vətənpərvər olub. Məktəb vaxtı cəsurlərdə, şahinlərdə iştirak edib. Bunun meyli aynən bəri hərbiyidir, uşaq vaxtında. Dediyin də elədi, hərbi alim akademiyaya daxil oldu. Ailədə hərbiçi var mı? İki qardaşı, ondan əlavədə iki qardaşın özü ilə vətənimizi qorumaqdan ötəriyib. Torpağımızı işğaldı. Ermənilərin işğal altında olduğuna görə iki qardaşım da özündən əlavə öz yanında çəkmişdir ki, lazımdır biz vətənimizi qoruyaq və torpağımızı alırıq. Sonuncu görüş elə bir ki, ayın 3-ü mənə zəng elədi. Narahat olmadı, salamatçılıqdır, hər şey yaxşıdır. Qalib gələcək inşallah. Arzum da odur ki, bayrağı Şuşada özüm sancım. Allahın qisməti qismət olmadı, 7-si elə bir ki, şəhid olur. 8-i mənə xəbər gəldi ki, belə belə. Dedilər, mənə dedilər ki, oğlunuz yaralanıb. Mən də dedim ki, mənə dəqiq deyil. Nə olursa bu vətən yoludur. Dedilər ki, oğlunuz şəhid olub getirilir. Allah qazilərimizə kömək olsun. Şəhid analarına da səbir diləyirəm. Thank you.